Məşğulluq haqqında qanun əsasən hazırlanan sosial müəssisələrin və kvotadan əlavə iş yerlərinin standartları təsdiqlənib. Qanun əsasən sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən şəxslərin məşğulluğunun təmin olunması üçün işə götürən və ya müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən sosial müəssisələr, habelə kvotadan əlavə iş yerləri yaradıla bilər. Sosial müəssisələr və kvotadan əlavə iş yerləri Əmək Məcəlləsində müəyyən edilən hüquqi normalar əsasında əmək şəraiti ilə təmin olunmalı. Əlilliyi olan şəxslər üçün nəzərdə tutulan kvotadan əlavə iş yerləri isə əlilliyi olan şəxslərin iş yerlərinin standartlarına uyğun yaradılmalıdır.